Hüseynov İsmail İntiqamoğlu. Hüseynov İsmail İntiqamoğlu. Təcili onun işinə də baxmaq lazımdır. Buradan o istintak komissiyasına müraciət edirəm. Qasım Məmmədov. Bu da o qondarma işlərdən biridir. Niyə o uşaq orada çürməlidir türmədə? Nə bilim orada Ülvi Əhmədovun adı çəkilir. Vətən Əliyevin, nə bilim kimlərin adları çəkilir. Şəfayət İmranov, Xanlar Vəliyev, Zakir Qaralov. Verin Ali Məhkəmə qoy onu həbsdən azad eləsin. Sonra araşdırın da. 19 nəfər orada bəraət aldı. Bu tamam başqa bir hərbi hissədir. Özdə bu bununla bağlı mən söz verirəm. Yaxın günlərdə mən Məhsəti xanıma da digərlərinə də söz verirəm ki, bu məsələ ilə bağlı xüsusi mən çalışacağım ki, mətbuat bunu xüsusi olaraq deməli araşdırsın. Belə şey olar. İnsan gedib erməni içərisinə girib, silah sursat gətirib. Bunu sonra deməli sənədləşdiriblər ki, bu erməni ilə əlbirdir. Erməni ilə əlbir olur, o silahı buradan o yana aparardı, oradan bu yana niyə gətirirdi? Nəysə, yəni mən sizdən çox xahiş eləm. Özdə Məhsəti bacımız səhəti artıq bu müddət ərzində o qədər səhəti körlanıb. Çox xahiş eləm Qasım Məmmədov, çox xahiş eləm hörmətli Kamran Əliyev, çox xahiş eləm Elçin Məmmədov, baş prokurorun birinci mavini. O ananın səsini eşidin. Bir, belə deyək də, bir savab qazanın. O uşaq günahsızdır. Mən bilirəm ki, onu da şərriyib içəri salıblar. Bəzi bizim başıboş generalların o, belə deyək, məsuliyyətsizliyi və qorxaqlığı uzbatından. İndi də görürəm. Bugün sabah baxacağım 26-sında general alacaq şəxslər düşüblər hərbi prokurorluğun bəzi nümayəndələrinin ardına hansısa tədbir keçirildi. Hərbi prokurorluq silahlı qüvvələrdən özür istəməlidir. Tətər hadisələrinə görə Xanlar Vəliyev, Şəfayət İmranov, Rasim Kazımov, Ülvi Əhmədov kimlər özür istəməlidir. O cümlədən Rami Rızayev, nə bilim hərbi kollegiya özür istəməlidir. Bunu mən deyirəm, Üzeyir Cəfərov deyirəm, ehtiyatda olan polkovnik, hərbi jurnalist deyirəm. 19 nəfərə bəraət verilir, bugün heç kim ondan məşğul olmaq istəmir. Mütləq gözləyirsiniz ki, İlham Əliyev kiminsə başına, belə deyək də, qafazı vurmalıdır, deməlidir ki, bunu həll edin. Nə kompensasiya verirsiniz, nə işə bərpa edirsiniz, nə ailələri dinləyirsiniz, nə ailələrin müraciətlərinə yazıb qadın, gecə saat 1-də görürəm ki, yazıb mənə ki, bu məktubu mən prezidentin, mən o məktubu indi əgər gələn verilişə qədər bir həftə ərzində reaksiya olmasa, mən o məktubu nöqtəsinə vergülünə kimi oxuyacağım. Məhsəti xanımın məktubunu, prezidentin ünvanladığı məktubunu, necə anladıblar oğlunu, oğlu ilə kimlər olub, kimlər gedib uşağı güya prezidentin yanına deməli təltifə aparırıq, aldadıb uşağı aparıblar, sonra başına oyun gətiriblər, 172 sayılı hərbi isə. Şəmkir korpusu. Dəhşət. Olmaz, olmaz belə, qardaşım. Kamran Əliyev, Qasım Məmmədov, Elçin Məmmədov, baş prokurorun birinci mavi. Təsəvvür edin ki, sizin övladınızdır. Hər birimizin başına bu iş gələ bilər. Dünənə kimi Zakir Qaralov at oynadırdı. Dünənə kimi Rüstəm Usubov at oynadırdı. Haradaydı? Haradadılar indi? Bir gün siz də eks olacaqsınız, sizlə bağlı da belə müzakirələr olacaq. Xahiş eləm, Məhsəti xanımın oğlunun işi ilə məşğul olun. Çox sizdən xahiş eləyirəm. Ana mənə müraciət edir, bilir ki, mən mətbuatdayım. Mən özümə borc bilirəm, bir oğul kimi özümə borc bilirəm. O ananın, övladının məsələsini sizin diqqətinizə çatdırıram. Deməli, Akşin Seydov oxudum, Elmir bəyi oxudum, Zeyrab bəyi təşəkkür edirəm. Zeyrab bəyi xahiş eləyir. Dəyərli dostlar, Xural ailəsinin artıq ailə sayımız 234-dür. Çox xahiş edirəm. Yəni, təkcə bəyənmək deyil. Yəni, hal-hazırda bizi 500-ə yaxın izləyici izləyir. Bəyənmə sayı 300 biraz keçib. Abunə olun, dəyərli dostlar. Bu, Üzeyir Cəfərova yox, daha çox Xural ailəsinə, dəyərli Əvəz bəyə bir mənəvi dəstəkdir. Özdə pulsuzdur. Yəni, abunə pulsuzdur, əziz dostlar. Ona görə sizdən çox xahiş edirəm. Yəni, Xuralı bəyənin, paylaşın. Adil Məmməd Vəliyev yazır. Salam Üzeyir bəy, nə qədər ki, Yeni Azərbaycan Partiyası var.
Ardını Yeni Azərbaycan Partiyasının sözçüləri oxuyun və özünüz üçün nəticə çıxardın. Salam Zaman bəy, sizi də mən də sizi salamlayıram. Azərbaycanlımız burada yazır. Hansı məhkəmə tərtərdə günahsız övladlarımıza divan tutan məhkəmə əskərin cibində birdən BRDM axtaran məhkəmə. Əziz qardaşım, mən dedim, yəni doğrudan rüsvayçılıqdır. Nə bilim, əskər tank satıb, əskər nə bilim, təyyarə satıb, nə bilim, erməniyə biabırçılıqdır. Nəysə, yəni mən təzdən bu məsələlərə üstünə getmək istəmirəm, amma onu bilirəm ki, bu məsələ hələ, bu xəmir hələ çox su aparacaq. Emin bəyi də salamlayıram. Keçən dəfə dedilər, Vidadi bəy biraz nasazlayıb, Allah şəfa versin, əgər əlaqəsi olan varsa, Vidadi Fərzəliyevə salamımızı çatdırın. Zöhrəb bəy, dəyərli qardaşlar, 3 il olacaq Zöhrəb bəy yazır. Bəli, əskərlikdən gedib, ona görə də almayıb. Neysə, burada yəni tərtərə azadlıq, Zəhrə xanım İskəndərova yazır. Üzeyir bəy, sizə bir sualım var. Mənim yoldaşım kalendarını 25 il Azərbaycan ordusunda 19 il qüsursuz ev növbəsinə almırlar. İcra hakimiyyətinə, ev növbəsində müharibə veteranlarında icrada ev yoxdur deyir. Deməli, kalendarını 25 il, 19 il qüsursuz. Yəni, orada 20 il söhbəti var. Dəyərli dostlar, indi xanım, yəni, yəqin ki, utanaraq adının, soyadının ilk hərflərini yazır. Bacımızı qəbul edin. O, yenə də deyirəm, bu qanun, bu dünyanın malı dünyada qalacaq. İnsanlara kömək eləmək lazımdır. 25 il xidmət eləyib, 19 il onu qüsursuz xidmət eləyib. Bu ev o zabitə lazım deyil, bu ev onun ailəsinə, ailəyə, uşaqlara lazımdır. Valla bu nə villalar, nə bilim, milyardlar heç kimə qalmayacaq. Kömək eləyin insan ev alsın, 19 il ömrünü xidmətə həsr eləyib bu insan. Buradan o bacımıza arzaya müraciət eləyirəm. Siz də, yəni, bilmirəm, Facebook səhifəsi var, məndə sosial şəbəkə var, Məsləti xanım necə yazmışdı, siz də mənim orada hərbi geyimdə olan səhifəmə daxil olun, açıq yazın, mən indi özüm də çalışaram, maraqlanım. Salam Üzeyir bəy, mən Tovuz rayonu Çeşməli kəndində yaşayıram, birinci qrup əlləm, yıxılmışam, qolum burxulub, ağrıdan ölürəm. Olan pulumu da xərclədim, rayona getməyə maşın 40 azın alır, yollar da nə gündə, Azər İbrahimli yazıb. Valla, Tovuz Azərbaycanın ən səfalı, ən böyük rayonlarından biridir. Təəssüflər olsun ki, bunları Tovuzla bağlı elə problemlər eşidirik ki, Tovuzdan bizim deputatlarımız var. Səfil Əməmsi Qənirə Paşayev oradandır, Arzu Nağıyev oradan, yəni deputat seçiliblər. İndi ayın 21-də bir tədbir var, mən yəqin ki, onlardan kimisə görəcəm, yəqin ki, bu qeydlərimi özümdə eləyəcəm və deməli, Çeşməli kəndi ilə bağlı sizin onlara açılığınızı çatdıracağım. Müşfiq Rızaev, salam əziz qardaşımız, mən də 1-ci Qarabağ müharibəsində iştirak etmişəm, amma mənə veteranlıq vermirlər. Ona görə ki, sənədlərdə adım, familiyam var, atamın adı yoxdur. Mən nə edim? Müşfiq bəy, əziz qardaşım, bu sadəcə onlar üçün bəhanədir. Sən özün indi adını, familiyanı əskər olaraq və ya zabit olaraq yazmayacaqsan ki, yazmamalıydın ki. İndi kimsə o vaxtı, yəni 1-ci Qarabağ vaxtında çoxu et sənədi doğru düzgün aparmırdı. Sadəcə sorğu eləmək lazımdır. Sizi demirəm, siz ərizə yazın ya məhkəməyə, rayon məhkəməsinə bilmirəm hansı rayondur. Rayon məhkəməsinə müraciət edin, hüquqi faktın o tanınması ilə bağlı və yaxud da ki, inzibati məhkəməyə müraciət edin. Müraciət edin əvvəl orqana, hansı rayondur, sizə imtina versələr, 33 gündən sonra yəni, məhkəməyə müraciət edə bilərsiniz. Müşfiq Rızaev, xayiş eləm, əziz qardaşım.